Salam, Real Söhbət verilişinə baxırsınız. Bugünkü verilişimizin mövzusu Realın proqramının davamı olaraq məhkəmə hakimiyyəti və insan hüquqlarına həsr olunub. Studiyamızın qonaqları isə Real Hərəkatının idarə heyətinin üzvləri, hüquqşünaslar Xalil Bağırov və Rəsul Cəfərovdur. Xoş gəlmişsiniz. Sağ olun. Xalil bəy, birinci olaraq sizdən başlayaq. Realın proqramında məhkəmə hakimiyyəti mövzusuna böyük bir yer ayrılıb. Bununla bağlı nə deyə bilərdiniz? Buyurun. Bilirsiniz ki, müasir dövlət idarəçiliyində məhkəmə hakimiyyətinin yeri çox önəmlidir. Belə ki, Montesquieu-dən üzvləri hakimiyyətin qolları ayrılıb və bu qolların hər üçünə müstəqillik statusu verilib. Bu qollardan biri də məhkəmə hakimiyyətidir. O baxımdan məhkəmə hakimiyyətinin demokratik cəmiyyətlərdə oynadığı rolu nəzərə alsaq, yəni bu bütün hakimiyyət qolları arasındakı tənzimləyici, nəzarət edici funksiyanı həyata keçirən bir hakimiyyətdir və bir çox Azərbaycan bugünkü reallığından irəli gəlsək ki, bütün hakimiyyətin bir hakimiyyətləndir, icra hakimiyyətləndir toparlanmasına fürsət şərait yaranmasının səbəblərinin də biri o olub ki, məhkəmə hakimiyyəti müstəqil olmayıb və məhkəmə hakimiyyəti icra hakimiyyətinə tam şəkildə asılı duruma gəlib. O baxımdan real olaraq biz məhkəmə hakimiyyətinin tam müstəqilliyini bərpa etməsi üçün kifayət qədər ciddi olaraq düşünürük. O baxımdan da proqramımızda həmin düşüncələrimizi əks etdirmişik. Aydındır. Deməli, proqramda həmçinin məhkəmələrin prosessual qərəzsizliyi qeyd olunub. Bununla bağlı fikirlərinizi almaq istəyərdim. Məhkəmələrin prosessual qərəzsizliyinin girməmişdən öncə, ümumiyyətlə, məhkəmələrin hakimləri müstəqildir. Qərəzsizlik ilk əvvəl onun müstəqilliyindən gəlir hakimliyin, məhkəmə hakimiyyətinin. O baxımdan da mən məhkəmə hakimiyyətinin müstəqilliyinə danışmaq istəyərdim. Bizim ən önəmli tövbəmizdən odur ki, məhkəmə hakimiyyətinin müstəqilliyini təmin edilməsi üçün onun obyektiv və subyektiv kriteriyalarının asılılıqlarını azaltmaq lazımdır və bu son nəticədə də prosessual qərəzsizliyə gətirib çıxacaq. Bunu hansı şəkildə biz düşünürük? İlk əvvəl bu, bilirsiniz, hakimlərin prosessual müstəqil olması üçün onların təyin olunması və işdən çıxarılması mexanizmləri şəffaf olmalıdır, konkret olmalıdır və hər hansı subyektiv belə deyək, mərkəzlərə, şəxslərə bundan hakimlərə qarşı silah kimi istifadə edilməsinin, yəni təqib olunmasını və özlərindən asılı duruma gətirilməsi üçün istifadə olunmasının qarşısı alınmalıdır. Bizim, bilirsiniz, proqramımızda bu barədə kifayət qədər geniş yerlər var. Biz məhkəmələrin təyinatı qaydasında kifayət qədər dəyişikliklər edəcəyik. Onların idarə olunması, məhkəmə hakimiyyətinin idarə olunması, məhkəmələr özləri də idarə olunmalıdır. Hal-hazırda bu funksiyanı məhkəmə hüquq şurası həyata keçirir. İşdən çıxarılma, məhz həkimin intizam komissiyası da var orada. Bütün bu institutları yenidən formalaşdıracaq. Yəni, digər tərəfdən də hakimlərin subyektiv qərəzsizliyin təmin, müstəqilliyin təmin etmək üçün biz bəzi tədbirlər görəcəyik. Bilirsiniz, istənilən məhkəmənin güclü orqan olması üçün onun nüfuzunun yüksək olması lazımdır. Əgər sən məhkəmə hakimiyyətinin nüfuzu yoxdursa, onun müstəqilliyindən və gücündən danışmaq olmaz. O baxımdan biz məhkəmə hakimiyyətinin nüfuzunun artırılması üçün bəzi sistemli tədbirlər görəcəyik. İndi konkretləşdirilmiş suallar olanda mən konkret bu barədə cavab verə biləcəm. Həmçinin bu bölümdə nəzərdə tutulub ki, məhkəmələrin maddi təminatı faktiki olaraq Ədliyyə Nazirliyinin asılı faktoru qaldırılacaq. Bununla bağlı hansı yeniliklər gözlənilir? Prinsipcə bu gün tam şəkildə asıllıqdan danışmaq mümkün deyil. Lakin bəzən əmək haqlarının məbləğləri o qədər aşağıdır ki, bu zərurlu, belə deyək, iqtisadi asılılığa gətirib çıxadır. Zatən bugün məhkəmələrin maliyyələşdirilməsi üçün, məhkəmə hakimiyyətinin hakimlərin maliyyələşməsi üçün və biz müstəqil fondlar yaradılacaq. Bu da yeri gəlmişkən birbaşa Məhkəmə Hüquq Şurasının, yəni məhkəmələri idarə edən özünü idarə etmə qurumlarının özünə tabi olacaq bir qiymətləndirmə əmək haqqı sistemi olacaq. Yəni, bu icra hakimiyyəti orqanı heç bir bağlı olmayacaq.
O baxımdan da biz maddi təminatının müstəqilini təmin edəcəyik. Aydındır. Birinci və apellyasiya instansları məhkəmələrində sədrlərin olmaması nəzərdə tutulub. Yəni, buna nə zərurət var ümumiyyətlə? Buradan mən aşağıdakıları qeyd edim ki, bilirsiniz, bəzən bizim bugünkü cəmiyyətdə elə institutlar var ki, həmən institutlar öz mahiyyətini, məzmununu itiriblər. O qədər problemli bir quruma gəlib çatıblar ki, onları islah edib, onları dəyişməkdənsə biz real olaraq həmin qurumları ümumiyyətlə ləğv etməyin tərəfdarı kimi çıxış edirik. Bu təkcə məhkəmə hakimiyyətindən dair istiqamətlərimiz da yox. Bütün proqramda bir çox sahələrdə biz bunu tətbiq edirik. Yəni bəzi qurumsuz təsisatları biz ümumiyyətlə bərpa etmək, onları yenidən restorasiya etmək fikrində deyilik. Ümumiyyətlə ləğv edəcəyik. Gəlin baxaq bu gün məhkəmələrdə birinci və apellyasiya instansiyası məhkəmələrində hakimlər hansı funksiyanı yerinə yetirirlər. Əgər bu birinci texniki personalın idarə olunmasıdır. Bilirsiniz ki, bütün məhkəmə hakimiyyətində hakimlər yoxsa konkret olaraq sədrdən söhbət. Sədrdən gedir. Onun sədrdən, rəsmi funksiyalarından gedir. O texniki personalın idarə olunmasıdır, işə götürülməsi idi. Bir müddət əvvəl bu da ləğv olundu. Hazırda bilirsiniz, bütün məhkəmələrdə texniki personal dövlət qulluğu, ədliyyə qulluğu ilə işə qəbul olunur. Bu da sədrlərin asılı olmayan işə qəbul etmə prinsipidir. Demək, belə çıxır ki, yalnız texniki personalın gündəlik idarə olunmasından söhbət gedir. Biz hesab edirik ki, əgər bu sırf sədrin səlahiyyəti bundan ibarətdirsə, buna aiddirsə, bunu çox rahatlıqla məhkəmələrdə yaradılmış aparat rəhbərləri də həmin texniki personalı idarə edə bilər. Bunun üçün məhkəmədə hər hansı bir hakimə sədr səlahiyyəti verməyə ehtiyac yoxdur. Əvvəllər sədrlərdə işlərin hakimlər arasında paylaşdırılması səlahiyyəti var idi. Hal-hazırda bilirsiniz, o funksiyada ləğv olunub. Çünki ümumiyyətlə avtomatlaşdırılmış, belə deyək də, texniki ardıcıllıqla hakimlər arasında işlərin paylanması prinsipi tətbiq olunub. Biz real olaraq bu funksiyanı daha irəli daşıyacağıq. Biz ümumiyyətlə avtomatlaşdıracağıq bu prosesi. Məhkəmələrə şikayət və ərizələr verilən kimi dərhal kompüterlərə veriləcək. Kompüterlərdən çeklər alınacaq. Çekin üstündə hansı hakimin üstünə yazıldığı, ərizənin nömrəsi və qəbul olunma tarixi konkret göstəriləcək. Yəni, əgər bir sənədin qəbul edilməsi, hakimlər arasında bölüşdürülməsi, nömrələnməsini bunu kompüter eləyə bilərsə, biz hesab edirik ki, bunun üçün bir sədr institutu yaratmağa, saxlamağa ehtiyac yoxdur. Bütün buna rəğmən, əgər bizim məhkəmələrdə, birinci, ikinci instansiya məhkəmələrində sədrlər bu qədər formal funksiyalara malikdirlərsə, bəs necə olur ki, həmin sədrlər çox böyük nüfuz sahibi ola bilirlər. Bütün bu onu göstərir ki, bu bugünkü məhkəmələrdə asıllıq sisteminin, yaradılmış tabiçilik sistemində sədrlərin oynadığı rolla bağlıdır. Sədrlər yuxarı sifariş verən bir qurumla məhkəmənin hakimləri arasındakı vasitəçi funksiyasını həyata keçirirlər. Yeganə olaraq nüfuzları da oradandır. Biz sədrləri ləğv eləyəcəyik. Sədrlər qanunda olduğu kimi sıravi hakim olacaqlar. Hakimlər sıralanacaq. Birinci, ikinci, üçüncü hakim. Texniki səlahiyyətlər veriləcək aparat rəhbərlərinə və bitəcək gedəcək bu. Biz belə bir institut saxlamayacaq ki, hakimlərə əlavə təzyiq imkanı yaranmasın sədr vasitəsilə. Aydındır. Təşəkkür. Rəsul bəy, deməli, insan haqları, insan hüquqları ilə bağlı geniş mövzu ayrılıb Realın proqramında. Bununla bağlı istəyərdim fikirlərinizi bizimlə paylaşasınız. Ümumiyyətlə, insan hüquq azallıqlarının müdafiəsi Realın proqramında təkcə insan haqları ilə bağlı isə deyil. Bütövlükdə proqramın özünün ana xəttində duran bir məsələdir. Və proqramın digər hissələrində olan deməli, müddialar da bu və digər dərəcədə hüquq və azadlıqların nəticə etibarilə müdafiə edilməsinə, daha yaxşı təmin olunmasına yönəlib. Amma sözsüz ki, belə deyək, daha konkret şəkildə biz o qərara gəldik ki, bu insan haqları ilə bağlı bir xüsusi hissə ayıraq ki, orada bizim insan haqları ilə bağlı mövqeyimiz daha aydın və daha insanlara çatımlı şəkildə bilinsin və mövcud ola bilən və yaxud da ki, yarana biləcək sualların cavabları həmin hissədən tapılsın. İnsan hüquq və azadlıqlarını pozan, məhdudlaşdıran qanunlara dair nə deyə bilərsiniz? Təəssüflər olsun ki, son illər ərzində və bu çox daha da təəssüf edici bir faktor ki, bu davam edən şəkildə deməli, şəkildədir. Bir çox qanunvericilik aktlarına və birbaşa olaraq hüquqların deməli, və azadlıqların məhdudlaşdırılmasına yönələn dəyişikliklər və əlavələr edilib.
Misallar çox çəkmək olar, amma son misallar kimi, məsələn, 2012-ci ilin iyununda informasiya əldə etmək haqqında qanuna edilən dəyişikliyi qeyd edə bilərik. Təxminən bir ay bundan qabaq deməli, qeyri-hökumət təşkilatları haqqında qanuna və digər bu sahəni tənzim edən qanunlara edilən deməli, dəyişiklikləri qeyd edə bilərik. Və bunun kimi digər onlarla, bəlkə hətta yüzlərlə hüquqların məhdudlaşdırılmasına, azaldılmasına yönəlmiş qanunvericilik deməli, dəyişiklikləri və əlavələr avtomatik olaraq ləğv ediləcək. Bu, əvvəlki vəziyyətinə də qayıda bilər birbaşa olaraq və yaxud da ki, belə deyək, əvvəlkindən də daha geniş azadlıqlar və hüquqlar verən vəziyyətə də gətirilə bilər. Bu, indi praktikada həll edilən məsələdir. Yəni, əsas yanaşma ondan ibarətdir ki, hüquq və azadlıqları pozan, məhdudlaşdıran, kiçildən əlavə və dəyişiklikləri biz ləğv edəcəyik. Ombudsmanın statusu gücləndirilməsi nəzərdə tutulub və sırf Paris prinsiplərinə uyğunlaşması. Paris prinsipləri ümumiyyətlə nə deməkdir? Bu barədə biraz məlumat istəyirəm. Yəni, Paris prinsipləri Avropada və belə deyək, ATƏT ölkələrində adətən belə qəbul olunur ki, deməli, insan haqları üzrə müvəkkil institutunun formalaşması və onun fəaliyyətini tənzim edən deməli, prinsiplərdir. Ölkələrdə güclü ombudsman, işləyən ombudsman, o ombudsmanlar, o insan hüquqları üzrə müvəkkillər hesab olunur ki, onlardan məhz Paris prinsiplərinə deməli, riayət etmiş olurlar burada. İlk növbədə, məsələn, ombudsmanın özünün belə deyək, həm özünün təyin olunması bir fərd kimi, həm də onun aparatının formalaşması məsələsi durur. Çünki hazır ki, praktikada bu Prezident tərəfindən təyin olunmadır parlamentin deməli, təqdimatı əsasında. Bizim real olaraq təklif etdiyimiz və bu da hansı ki Paris prinsiplərinə uyğun gəlir ki, ombudsmanın qeydlər arasında olan seçkilərdən çıxmalıdır. Qeydlər vətəndaş cəmiyyəti təşkilatları özləri müəyyən etməlidir ki, bu deməli, işi daha layiqli və daha peşəkar səviyyədə kim edə bilərsə, səlahiyyətlər onda olsun, amma belə deyək, orada bir dövlətin dəstəyi olsun deyə formal olaraq deməli, qeydlər arasında seçki bitəndən sonra bu vəzifəyə təyin olunmuş şəxs deməli, prezident tərəfindən deməli, təsdiq olunacaq. Məsələn, ombudsmana verilən səlahiyyətlərdən burada söhbət aça bilərik. Bu da belə deyək, Paris prinsiplərindən irəli gəlir o anlamda ki, ombudsmanın daha çox səlahiyyətlər və daha çox belə deyək, lazımi anda müdaxilələrə deməli imkanı olsun. Tutaq ki, qanunverici təşəbbüsü ilə çıxış etmək və yaxud da ki, birbaşa olaraq məsələləri parlament və digər belə deyək, qurumlar qarşısında qaldırmaq. Biz onda maraqlıyıq ki, ombudsman özü sözün əsl mənasında bir hüquqların pozulması ilə bağlı bir araşdırma institutuna çevrilsin, sırf formal olaraq şikayəti qəbul edib, elə şikayətin edildiyi quruma həmin şikayət məktubunu göndərən bir qurum olmasın, hansı ki, hazırda belədir. Növbəti sualıma keçid almaq istəyərdim. İxtisaslaşmış müvəkkillər institutu nə deməkdir? Bununla bağlı nə deyə bilərsiniz? Bu, əslində, hazırda da praktikada da var. Məsələn, informasiya əldə etmək haqqında qanunda var idi ki, informasiya məsələləri üzrə müvəkkil təyin olunsun. Təəssüflər olsun ki, bizdə biraz anormal şəkildə onu həyata keçirdilər, o səlahiyyətləri verdilər elə insan hüquqları üzrə müvəkkilə. Praktikada, məsələn, biznes, iqtisadiyyat, iqtisadi məsələlər üzrə müvəkkillərin olması və yaxud da biraz da konkretləşir sahibkarların belə deyək, hüquqları ilə məşğul olan müvəkkillərin deməli, mövcud olması praktikası var. Biz də bu haqda düşünürük və öz proqramımıza əlavə etmişik ki, bu qeyd etdiyim sahələri və praktikadan irəli gələ biləcək ehtiyacları ödəmək üçün digər sahələr üzrə də konkret ixtisaslaşmış deməli, müvəkkillər təyin olunsun. Amma sözsüz ki, onların da belə deyək, təyinatı və aparatın formalaşması
artıq qeyd etdiyimiz prinsiplər və qaydalar əsasında həyata keçirilir. Xalil bəy, Rəsul bəy sahibkarlıq hüququna bağlı bir qısaca giriş verdi. Qeyd alınmamış əmlak hüquqları ilə bağlı nə deyə bilərdiniz həmçinin? Bilirsiniz, Azərbaycanda uzun müddətdir, artıq bir 30-40 ilə yaxındır ki, müəyyən əmlak hüquq sistemində qeyri-müəyyənliklər var. Bir çox əmlaklar uzun müddətdir faktiki mövcuddurlar, amma onların hüquqi rejimi bəlli deyil. İnsanlar yaşamaqda davam edirlər belə evlərdə və bu hüquqi rejiminin bəlli olmaması belə uzun müddətdə insanların özlərinin qanuni gözləntilərində də ciddi problemlər yaradır. O baxımdan da biz nəhayət ki, uzun müddətdə ölkədə, cəmiyyətdə bu əmlaklarla, bu özbaşına tikililərlə bağlı qeyri-müəyyənlik ümumiyyətlə söz-söhbətlər gəlir. Amma biz hesab edirik ki, real olaraq hesab edirik ki, bu söz-söhbətlərə ümumiyyətlə heç bir rəvac yoxdur. Bu əmlakların hüquqi rejimləri həll olunmalıdır. Əgər bir çox qeydə alınmalı hüquqların ümumi amnistiya əsasında qeydiyyata aparılmalıdır, mülkiyyət hüquqları tanınmalıdır vətəndaşlara və bu mümkün olmayan hallarda da insanların kompensasiya ödənilməklə belə, məsələn, o hansı hallarda olacaq, məsələn, elə bir ərazilərdə vətəndaşlar belə öz başına tikililərini yerləşirlər ki, bu onların belə deyək, təhlükəsizliyi baxımından uyğun deyil yaşamağa davam etmələri. Biz onların kompensasiya ödənməklə həmin ərazilərdən köçürülməsini təmin edəcək. Prokurorluqla bağlı istəyərdim sualı aydınlıq gətirərsiniz. Ümumiyyətlə, proqramda qeyd olunur ki, prokurorluğun hüquq mühafizə sistemində hazır ki, yəni ki, vəziyyəti qeyri-müəyyəndir. Bu qeyri-müəyyənlik nədən ibarətdir? Bilirsiniz, biz Azərbaycan müstəqil olduğundan öncə, hələ 70 il biz Sovet sistemi içində yaşayanda, Sovet rejimi, Sovet kommunist rejimi prokurorluğa önəmli bir yer ayırmışdı. Hətta bizim məşhur Meyman filmində də prokurorun nüfuzunu xatırlayırsınızsa. Bu dövlət, Sovet dövləti bütün şəkildə prokurorluq sisteminin əzəməti üstündə qurulmuşdu. Lakin təbii ki, biz müstəqil olandan sonra rəsmən demokratik cəmiyyət qurduğumuzu bəyan edəndən sonra təbii ki, burada müəyyən islahatlar aparmalıydıq. Bəli, prokurorluq orqanının səlahiyyətlərində bir çox səlahiyyətlər əlindən alındı. Xalq təsərrüfatına nəzarət, türmələrə nəzarət, digər nəzarət, təsərrüfata nəzarət funksiyaları əlindən alınsa da yenə də formal olaraq bizim konstitusiyamızda, 95-ci il konstitusiyamızda prokurorluğu güya məhkəmə hakimiyyətinin daxilində bir struktura çevirsələr də faktiki olaraq yenə də kifayət qədər ciddi səlahiyyətlər saxlandı prokurorluq üzərində və prokurorluq sırf müstəqil bir quruma gətirib çıxartdılar. Hansı ki, faktiki olaraq bugün icra, qanunverici və məhkəmə hakimiyyətinin yanında dördüncü hakimiyyət olmağa iddialı olan bir quruma gəlib çıxdı. Amma dünya praktikasında iki xətt var ki, bu konkret müəyyən olunur. Prokurorluq orqanı ya icra hakimiyyəti orqanı olmalıdır, icra hakimiyyətinin bir hissəsi olmalıdır. Yəni bu, Amerika Birləşmiş Ştatlarında da bu var, oranı bilirsiniz, baş atenarisi prokuror, həm də ədliyyə naziridir. Və yaxud da ki, məhkəmə hakimiyyətinin içində bir qolu olmalıdır, məhkəmə hakimiyyətinin daxilində. Biz də bu qeyri-müəyyənliyə, bizim konstitusiyamızın yaratdığı və prokurorluq haqqında qanun yaratdığı bu qeyri-müəyyənliyə son verəcəyik. Biz konkret olaraq prokurorluğun ümumiyyətlə istintaqa nəzarət funksiyasını, qanunvericiliyə nəzarət funksiyasını əlindən alacaq. Yəni, bir növ istintaq prokurorluqdan ayrılacaq. Təbii ki, ayrılacaq. Prokuror nəzarət. Hətta bugün prokuror nəzarəti deyil, bugün, yenə deyirəm, hakimiyyət prokuror nəzarəti olsaydı, yenə onsuz da effektiv olmayan bir funksiyadır prokuror nəzarəti. Bugün prosessual rəhbərliyi həyata keçirən orqandır istintaq üzərində. Yəni, istintaq tam şəkildə prokurordan asılıdır, prokurorluq hakimiyyətə tabidir, istintaq hakimiyyətə tabidir. Yəni, bu o deməkdir ki, istintaq bugün siyasi hakimiyyətin əlində rəqiblərini təqib etmək üçün vasitədir. Biz isə prokurorluq Ədli Nazirinin tabiçiliyinə verəcəyik, istintaqı müstəqil quruma çevirəcəyik. Bugün bizim dövrümüzdə prokurorluğun yalnız bir səlahiyyəti olacaq. Dövlət ittihamını müdafiə etmək hökumətdir. Amma həm də cinayət işi də aça bilər. Cinayət işi açmaq, cinayət işi açmaq, istintaqı apara bilməyəcək istənilən halda.
Bizim istintak orqanımız, biz ona bir bölmədə yoxdur. Bizim burada bir cümlə ilə keçir ki, vaid istintak orqanımız olacaq, amma bunu başqa, bizim proqramın başqa fəslində daha geniş müzakirə edərik, əlbəttə ki. Vəkilliklə bağlı Halil bəy, istəyərdim yenə sualı sizə ünvanlayım. Buyurun. Vəkilliklə bağlı durumu bilirsiniz. Bizim real olaraq BİM vəkillərin, biz bütün proqramımızın bütün hissələrini işləyəndə bugünkü durumda həmən təsisatın problemli tərəfini göz önünə alıb, çatışmamazlıqların göz önünə alıb təkliflərimizi irəli sürmüşük, proqram təkliflərimizi irəli sürmüşük. Elə vəkilliklə də bağlı bizim ən böyük problemi gördüyümüz, vəkillik sayısını gördüyümüz ən böyük problem vəkillərin sayının azlığıdır. Bilirsiniz ki, statistik olaraq bu say bütün dünya üzrə ən aşağıdır. Biz bizim hakimiyyətimiz... Ümumiyyətlə, vəkillərin sayı hal-hazırda? 9 milyona haliyə 800 nəfər. 800 nəfər vəkillərin sayı. 800-dən bir az çox. Yəni, 800, yəni belə deyək ki, 10 min nəfərə bir vəkil. Bir vəkil. Yəni, bəzi rayonlarda bir vəkil var ümumiyyətdə. Yəni, nəzərə alsanız ki, bütün prosesdə çəkişmə prinsipi əsasında həyata keçirilir və hər bütün prosesdə iki tərəf var. O zaman bir rayonda bir vəkilin olması nə deməkdir? Bilirsiniz, mən sizə daha bir təcrübəli bir şey gətirəm. Şəki adlı şəhərdə 3-4 məhkəmə var. Şəki Ağır Cinayətlər, Şəki Apellyasiya, Şəki İnzibati İqtisad Məhkəməsi və Şəki Şəhər Məhkəməsi. Şəhərin özündə 3 vəkil. Amma nümayəndəli institutu da vardır, yəni ölkədə. Aydındır. Yəni o nümayəndəli institutunun səlahiyyətləri qeyri-müəyyəndir. Biz ümumiyyətlə, təbii ki, nümayəndəli institutu belə deyək, cəmiyyətin özünün axtarıb vəziyyətdən çıxış yolu tapdığı bir sistemdir. Bizsə bizim dönəmimizdə təcili şəkildə, bizim ilk dönəmimizdə vəkillərin sayı, vəkillərə qəbul o qədər sadələşdiriləcək ki, vəkillərin sayı sürətlə artmalı olacaq, artacaq bu ölkədə və düzdür, onda sual yarana bilər ki, keyfiyyətsiz vəkillik anlayışı meydana gələcək. Biz hesab edirik ki, bəzi şeyi sistemin özünə buraxmaq lazımdır, prosesin özünə. Təbii ki, bu şəkildə kütləvi vəkillik axında keyfiyyətsiz vəkil meydana... Məsələn, qaydalarla bağlı nə deyə bilərdiniz? Yeni qaydalarla bağlı. Baxın, bizim dövrümüzdə nə olacaq? Əsasən, o staj məsələsi, 3 il staj məsələsi əvəz ediləcək. Bu təxminən belə bir şeylə əvəz olunacaq. 6 aylı vəkil yanında staj keçməklə. 6 aydan 1 ilə qədər. 6 aydan 1 ilə qədər. Yəni, bu kifayət qədər normaldır. Yəni, artıq vəkil yanında staj keç, avtomatik vəkilliyə başla. Ondan əlavə, vəkilliyin cəzalandırılması, bilirsiniz, vəkilliyi bir gün çox sıxan amillərdən biri də vəkillərin cəzalandırılmasıdır, intizam tətbiqi edilməsidir. Orada da ən böyük problem oradadır ki, vəkillik fəaliyyəti haqqında qanunda bir neçə inzibati tənbih var, amma hansı tənbihin hansı hallarda tətbiq edilməsindən bağlı heç bir norma yoxdur. Bu da vəkilliyin özünü idarə qurumuna imkan verir ki, vəkilləri, uyğun olmayan vəkilləri cəzalandırması üçün. Ondan əlavə biz vəkillərin özünü idarə qurumunu müstəqilləşdirəcəyik. Necə müstəqilləşdirəcəyik? Bir gün vəkillərin özünü idarə qurumunda, imtihan komissiyasında, intizam komissiyasında qeyri-vəkillərin iştirakı çoxdur. Yəni, vəkil olmayan alimlərim, məhkəmə işçilərinin iştirakı çoxdur. Biz orada vəkillərin çoxluq təşkil etməsini qanunlarda o istiqamət təşkil edir ki, vəkillər özləri özlərinin idarə etməsini daha çox təşkil eləsinlər. Və daha bir amil, bilirsiniz, bir vəkillərin vəkillik qurumunun rəhbərinə seçilməsi üçün kifayət qədər qanunvericində əngəllər var. Biz bu əngəlləri aradan qaldıracaq ki, çünki istənilən vəkil, yəni vəkilin orqanın daxilində rəqabəti təmin edək, nə o orqanın daxilində rəqabət olunca vəkildə güclü bir orqana çevrilmə imkanı yaranacaq. Və bir də vəkillərin bir ən böyük problemi, yəni məhkəmə prosesində dövlət ittihamı ilə bağlı münasibətdə daha az prosessual imkanlara malik olmasıdır. Biz bu prosessual imkanları ləğv eləyəcəyik. Yəqin ki, məhkəmə hakimiyyətinə keçsə, mən bunu daha rahat izah eləyə bilərəm. Bu nədən ibarətdir? Biz öngörəcəyik ki, bundan sonra sübutların toplanması çəkişmə prinsipinə aparılsın. Yəni, bilirsiniz, bir də ibtidai istintaq sistemi var indi. Yəni, vəkil uzun müddət istintaq gedir və vəkil gözlər ki, ittiham tərəfindən sübut yığacaq. Yalnız məhkəmədə bu sübutlara cavab vermək imkanı qazanır. Amma bundan sonra biz qoyacaq ki, bütün sübutlar elə ilkin olaraq vəkilin iştirakı ilə məhkəmənin iştirakı ilə toplansın, şahid məhkəməyə dindirilsin və ilk gündən də müdafiə tərəfinin əks sübutlar verməyə imkanı yaransın. Yəni, bununla da vəkilliyin sübut toplamada rolunu artıracaq, müstəqil rolunu artıracaq və müəyyən qədər ittiham tərəfi ilə balansı bərpa eləyə bilək.
Bir şey də əlavə edim ki, məsələn, vəkillərin vəkil olmaq üçün keçirilmiş imtahanların imtahanlarda qeyri-müəyyənliyi var. Məsələn, əgər birinci imtahan kimi test imtahanı varsa və orada müəyyən bir belə deyək, dəqiq kriteriyalar varsa, amma ikinci şifahi imtahanda bu kriteriyalar yoxdur və yəni belə deyək, necə qiymətləndirilir, hansı kriteriyalar əsasında qiymətləndirilir, konkret belə deyək, bal sistemi var və ya yoxdur. Bu məsələlər hamısı açıqdır. Proqramımızda da biz daxil eləmişik ki, mütləq şəkildə ikinci, yəni Xalid bəyin sözünə qüvvət olaraq bunu deyirəm ki, vəkil olmağın deməli sadələşdirilməsindən çıxış edərək imtahan prosesində nəticədə asanlaşdıracağıq və dəqiq meyarlar müəyyən eləyəcəyik ki, şifahi imtahanda deməli vəkil olmaq istəyən adamlar belə deyək, süni yaradılmış problemlərlə üzləşməsinlər. Aydındır. Qonaqlarımıza təşəkkür edirəm gəldiyiniz üçün, çox sağ olun. Mən isə hörmətli tamaşaçılar, sizinlə tam bir həftəlik sağollaşıram, görüşənə dək.